Dünya bazarında Azerlite markalı Azerbaycan neftinin bir barelinin qiyməti artaraq 127,13 Amerika Birleşmiş Ştatları dolları təşkil edib. Xatırladaq ki, onun indiyədək ən yüksək qiyməti 149,66 Amerika Birleşmiş Ştatları dolları olub. Bitcoin 7%-dən çox ucuzlaşaraq yenidən 30 min Amerika Birleşmiş Ştatları dollarından aşağı düşüb və bir həftə ərzində ən aşağı səviyyəyə çatıb. İyunun 6-sında bu kriptovalyutanın qiyməti 31 min dollardan çox olub, amma hazırda onun məzənnəsi təxminən 29,5 min dollardır. Məşhur milyarder Elon Musk Twitter'ı 44 milyar dollarlıq satın alma işini dayandırmaqla təhdid edib. Buna səbəb kimi Musk sosial şəbəkənin platformadakı saxta profillər barədə lazımi məlumat verilməməsini göstərib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan hökumətin faiz dərəcəsini artırmayacağını, əksinə indirməyə davam edəcəyini açıqlamasından sonra ölkədə dolların məzənnəsi dekabrdan bu yana ən yüksək səviyyəyə çatıb. Belə ki, hazırda bir Amerika Birləşmiş Ştatları dolları 16,75 Türk lirəsinə bərabərdir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, qərbin sanksiyalarına rəğmən bu il ölkəsinin enerji ixracatından əldə edəcəyi gəlirlərin daha da artacağını bildirib. O, Rusiyanın hansı etkilərlə üzləşmədiyini də əlavə edib. Rusiya-Ukrayna müharibəsinin səbəb olduğu beynəlxalq qida böhranını Türkiyə həll edəcək. Qardaş ölkənin mediasının yazdığına görə Odessa limanında taxıl yüklənən gəmilər Türk donanmasının nəzarəti ilə Qara Dənizdən yola çıxacaq.